2026-cı il RFM 7-ci sinif final turuna düşmüş 7-ci sualın həllinə baxırıq. Müəllim şagirdlərə həm cəmləri, həm hasilləri 1440-a bərabər olan və birdən çox natural ədəddən ibarət qruplar yazmağı tapşırır. Yazdıqları ədədlər qrupunda ən çox sayda bir olan şagird Aysel, ən az sayda bir olan şagird isə Bahardır. Buna görə Aysel və Baharın qruplarındakı birlərin sayı arasındakı fərq ən çox neçə olar? Burada 1440-ı parçalamaq lazımdır. Vurğun birini mümkün qədər böyük götürək. 720 vuraq 2 vuraq. Çoxlu sayda birlər. İndi bu birlərin sayını tapmaq üçün 1440-dan çıxmalıyıq. 720-ni və 2-ni. Eləcək 718 dənə 1. Bu oldu ən az. Ən çoxu tapmaq üçün 1440-ı kiçik vuruqlara ayıraq. 2 üstü 5, 3-ün kvadratı, vuraq 5, yenə də çoxlu sayda birlər. Bunun sayını tapacağıq indi. Bundan da ötürü 1440-dan çıxmalıyıq. 5 dənə 2-ni, 2 dənə 3-ü, 1 dənə də 5-i. Eləcək 21419. Aralarındakı fərqi istəyir. 1419-dan çıxırıq 718-i, qalar 701.